بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين أما بعد علامات القلب السليم سليم olan قلبٍ الله تعالى قرآن كم يوم لا ينفع مال ولا بنون o gün, yəni qiyamət günü nə var dövlət, nə də oğul uşaq fayda verməyəcəkdir. İllə mən ətəllahi bi qalbən səlīm yalnız Allahın huzuruna e, səlīm qəlblə gələndən başqa. Və alimlər də bu səlīm qəlbin əlamətlərindən danışıblar və yəni insan necə bilə bilər ki, yəni, onun qəlbi səlīm qəlbidir, hansı ki qiyamət günü fayda verəcəkdir. Və şəx buyurur العلامات الاولى birinci əlaməti ən yakuna salimen min mahabbati ma mə yakrahu Allah Allahın ikrah etdiyi, pislədiyi şeylərə məhəbbət bəsləməmək. Yəni Allahın qadağan etdiyi şeyləri sevməmək fə fə və daxil fi zalika salamatihi min əş-şirkin əl-cəli və əl-xəfi. Əbərad daxildir. Şirk istər açıq aşkar olan şirk istər gizli, və minəl əhva vəl bidəə və minəl füsur vəl məāsə, hamsı murad aqil də asilliklər, fasikliq və bidətlər və nəfsi istəklər hamısı. Nəciki Allah təala icrah edib pisliyib onlara məhəbbət bəsləməmək. Yəni o qəlb ki, Allahın pislətdiyi şeyləri sevir, artıq o qəlb səlim qəlb deyil. Necə ki Abdullah ibn Amr rəziyallahu anhuma Buyuruq-u-k-i ləli Rasulullah sallallahu alayhi və sallam. Bir gün Peyğəmbər sallallahu alayhi və sallamə deyildi ki: "Eyü'n-nasi əfbal insanların içərisində ən əfzəli hansıdır?" və Peyğəmbər sallallahu alayhi və sallam buyurdu ki: "Kullu məxmumil qalb sutuqul lisan." E, məxmum olan qəlb və doğru dil danışanlar, yəni doğru danışanlar. Qalu sutuqul lisan nərifuhu, yəni doğru danışanları biz bilirik. Fə məxmumul qalb və deyəndə ki məxmumul qalb nədir? Peyğəmbər sallallahu alayhi və sallam buyurdu ki: "Huva taqiyun naqi, la ism fihi və la bagya və la gilla və la hasad." O o qalbdir ki, orada təqvalı qalbdir, təmiz qalbdir, hansı ki orada günah yoxdur, əxlaqsızlıq, pozğunluq, qəzəb, kin o qalbda yoxdur. هذا القلب احب القلوب الى الله واكثرها خيرا يعني bu cür nə qəlpli olanlar Allah'a ən sevimli olan qəlblərdir. Həmçinin o qəlblər ən xeyirli hesab olunan qəlbdir. Tanbi'u minhu uyunul kheyr wa tatafajjaru minhu yanabiu'l birr. Yəni o qəlbdən yalnız xeyir və yaxşılıqlar doğur. Həmçinin ikinci əlaməti an yartahilani dunya hatta yanzila bil axira. E, yəni dünya həyatından yəni səfər edib hətta axirə diyarına düşənə qədər. Yəni yeb qannahu min ehliha, yəni e, bu dünyada qalır, yaşayır o qəlb sanki bu dünyanın e, bu dünyada qəribdir. Qəribdir. Necə ki peyğəmbər sallallahu alayhi və sallam buyurur: İbnomarə kun fi dunyakanneka qarib au abiru səbil. Bu dünyada qərib kimi yaşa və ya bir yoldan ötüb keçən kimi. Necə ki Ali Ali rəziyallahu anh buyurur ki, fə olun min abna'il axira və la təkunu min abna'id-dunya. Yəni dünya uh, axirət hərisləri olun, dünya hərisləri olmayın. Fa innal yawma amalun və la hisabun və gadan hisabun və la amal. Çünki bu gün əməl etmək günüdür, heç hesab yoxdur. Səbəq isə, qiyamət günü isə artıq hesabdır, əmələ vaxt yoxdur. Va kulləmə səhəl qalbü min maradihi tərəhhalə iləl axirə və qəruba minha hətə yəsir min əhləha. İnsanın qalbi nə qədər xəstəlikdən azad olsa, o qədər də axirətə meyllədir, axirət diyarına yaxınlaşar və bununla da axirət əhli sayılır. Axirət əhli va kulləmə marədal qalbü və xtal Əsər-ül-dünya və istəqanəh hətta yəsir min əhləhə və qalb nə qədər xəstələnənsə o qədər də axirətdən uzaq düşəcək. Bu dünya onu əhatəyə alacaq və bununla da dünya əhli sayılacaq. Və həmin ciri əlamətlərindən ennahu la yafturu an zikri rabbihi və la ya'samu min xidmətihi. Allahı zikr etməkdən bezməmək. Yəni o qəlbcə Allahı zikr etməkdən bezir rahatlıq tapmır və Allaha xidmət etməyə e xidmət etməkdən bezir, o qəlb artıq dey səlim qəlb deyil. Fəzikrullahindəh əhlə minəl asal və deyir ki, səlim qəlbin əlamətlərindən odur ki, o qəlbə Allaha zikr etmək baldan da şirinidir. Həmçinin əlamətlərindən izə uridat alehil qabaih nəfarə minha bi tabihi və abghadaha və lam yaltafida ileyha. Yəni pis işlər, günahlar o qalbə arz olanda, göstəriləndə, yəni onlara fikir verməmək və həmçinin günahlara nifrət etmək və o tərəfə yönəlməmək. Və çünki buyurur ki, hayahu yamna'uhu anil qabaih, çünki qəlbində olan həyası onu pis işlər etməyə mane olur. والحياء هو ماده حياه القلب يعني حياء دهير قلبين حياتının maddəsidir və o aslı kullu xeyrin və zəhabu zəhabu xeyr əcməhu və qəlbin həyalı olması bütün xeyrin əslidir və orada həya həyanın olmaması artıq bütün xeyrin getməsi deməkdir fa inna hayatul qalb hiya al maniatu min al qabai'i allati tufsidul qalb yani qəlbdə olan həya Yəni qəlbi fəsadatlaşdıran şeyləri etməyə mane olan bir şeydir. Necə ki bir məsud radiyallahu anhu buyuruqu çü peyğəmbər sallallahu alayhi və sallam buyurdu: "İzə əlm təstəhi fəsnə ma şəətə." Yəni həyəətimsənsə istədiyin şeyi et. Və həmçinin əlamətlərindən: "Ənnahu izə fətətə ta'atun minəttə'at vəcədə lifawətəha əlmən a'zəm min tə'allumul haris bi fawāti malihi və fəqdihi." Hər hansı bir itaəti ən yəni, əlamətlərindən yəni insan hər hansı bir itiyəti boşa buraxdıqda qəlbində elə bir acı çəkər ki hansı ki malə hərıs olan bir insan malını itirdikdə elə acı çəkmir kəmən yahzanu ala futil jamaa necə ki cəmaət namazlarını tərk etdikdə və ya getmədikdə, yəni acı çəkir, sıxılır. Və ya aləmu ənnəhu law tuqbillat minhu salatuhu munfridan fa innəhu qad fātahu 27 dəfə. Və bilir ki, əgər onun bir namazı qəbul olsa, artıq deyir 27 dəfə və ondanla çox savabları buraxmışdır və buna görə hüzün çəkir. Həmçinin Şeyx buyurur, "Kulləmə kāna bucudu şey anfa liləbd" və o iləhə əhwacu kənnəhu kana kənə ta'lumu bi faqdihi əşad və buyurur ki nə qədər ki hər hansı bir şeyin mövcud olması insan üçün xeyirlidirsə insanın ona ehtiyacı daha çoxdur və məlumdur ki deyir insan ən çox ehtiyacı olan şeyi itirdikdə Onun ağrısı, acısı daha şiddətli olmalıdır. Wa kullama kana 'admuhu anfa au lahu kan ta'allumu bi wujudihi ashad. Hamsin əxşi deyir. Hər hansı bir şeyin olmaması insana daha xeyirlidirsə, o şey mövcud olduqda onun çəkdik acı daha şiddətlidir. Və necə şeyx buyurub alə şey alə al-itlaq ən fəalil-əbd min iqbalihiləllahi və itharihimərdatihi və biz də deyir mütləq şəkildə bilirik ki insan üçün ən xeyirli və ən faydalı olan şey onun Allaha tərəf yönəlməsi və onun razılığını qazanmasıdır. Yəni əgər bir insana ən faydalıdırsa, yəni əgər bu insana ən faydalıdırsa, deməli bunu itirdikdə çəkilən acı daha şiddətli olmalıdır. Və hədəzəyədulə alə sihhatil-iiman fi qalbihi və alə hayatihi. Onu da şeyx buyurur insan Bir itaaəti boşa çıxardıqda acı çəkirsə, bu onun qəlbində imanının olmasına və qəlbinin diri olmasına dəlalət edir. Həmçinin əlamətlərindən ennahu yashtaqu ila taəti rəbbihi kəma yashtaqu elcaiu ila ettaəmi vəşşərab. Rəbbinə itaaət etməyə darxması, itaaət etməyə darxması necə ki ac bir insanın, susuz bir insanın yeməyə darxdığı kimi فلو عطل الطاعة لا طاقة عليه نفسه وَطَاقَتْ عليه الأرض بما رحبت. آه بدير أجل إطاعة آيَرَ الضغطاء. İtaaytdan ayrıldığıda deyir nəfsi onu sıxar deyir. Yəni sıxlar deyir. Yəni itaayət qurtardı deyə. Wa hasa min nafsihi ka'annahu al-hut va özünü elə hesab edər ki, hiss edər ki, sanki balıqdır. Necə ki, balıq sudan ayrıldığıda suya qayıtmasını istədiyi kimi, yəni itaaytdan ayrıldığıda nəfsi sıxlar bunu və daim istəyər ki, tez itaayətə qayıtsın. Həmçinin əlamətlərindən annahu ida daxala fi salati zəhab anhu hammuhu və gammuhu minə dunya. Yəni namaza daxil olanda o insan artıq onun çini çudurəti, yəni dünya olan dünyaya olan himməti gedər. O vacədə fiha rahatuhu və nə'imuhu, na namazda öz rahatını, rahatlığını və sevincini əldə edər və qurratə əynihi və surur qəlbihi, həmsənin qəlbi nurunu, gözün nurunu və öz ə e, rahatlığını namazda tapar. Necə ki Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "Ya Bilal, aqimiss salata arihna biha." Ey Bilal, namaza iqama e, ver və ya namaza dur, bizi rahatlaşdır. "Wa lam yaqul arihna minha." Peyğəmbər sallallahu alayhi və sallam demədi ki, bizi namazdan rahatlaşdır, necə ki bəzi qafilər deyirlər. Yəni namazla bizi rahatlaşdır. Və həmçinin Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "Hubbiba ilayyan nisa va t- və güyulət qərrətə ayni fi ssalat manadir qadınlar və ətir sevdirildi və gözümün nuru namazda edildi. Və man kana qərrətə ayni fi şey'in fə innəhu yəwəddə an la yəfariqəhu və la yəxrucə minhu və hər hansı bə hər hansı bir şey insanın göz nuru olarsa, gözünün bəbəyi olarsa ondan ayrılmağa ayrılmağı istəməz. Ondan ayrılmağı istəməz və rahatlığı yalnız onunla tapar. Vel gafilul mu'rid leysa lahu nasiibun min zalik. Qafil insanın üz döndərən insanın isə bundan heç bir pay yoxdur. Bəli salatu kebiratun shaqqatun alayhi. Əksinə belə insana görsən namaz ən ağır olan bir şeydir, məşəqqətli bir şeydir. Idha qama fiha ka'annahu ala al-jamr hatta yatakhallasa minha. Belə insan dey namaza duranda dey sanki dey isti bir kömürün üstündə dayanıb və tez ondan xilas olmaq isteyir və həbə salatə ilayhi əcələha və sərəəha və demişdir elə insan üçün deyir ən sevimli namazdir sürətli olan tez qutaran namazdır və innəhu leysə lahu qurratə əyni fiha çünki onda namazda onun üçün heç bir sevinc yoxdur və onun üçün qəlb rahatlığı deyil dir. Həmçinin əlamətlərindən sağlam qəlbin ən yakuna həmmu vahidan və an yakuna fillahi təala feyusbihu ve yumsi ve leysa lahu hammun geyr ridha rabbih onun himməsi qəsdli iradəsi tək bir şey olmalıdır o da Allah Taalanın razısını rızasını qazanmaq qatqa ta hammuhu bi rabbih anhu jamiu lhumum an yəni, Allahın rızasını qazanmaq onda bütün istəkləri məhv etmişdir fe hada gayatu saadetil abd bujuna olan qəlbi artıqdi saadetə saadetin qayəsinə çatmışdır. Wa ayyu hayatin atyabu min hayatin ma njtama'at humumuhu kulluhu wa sarat hamman wahidan fi mardati llah. Yəni hansı həyat e, Allahın razısını qazanmaq üçün cəhd edilən həyatdan daha yaxşıdır? Wa lam yataşa'ab qalbuhu. Yəni onun qalbi artıq hissələnmir, parçalanmır. Yəni himməti yalnız bir tərəfə yönəlib o da Allah Taala'nın rızasını qazanmaqdır. Bel aqbal ala Allah vejtama'al iradatuhu ve afqaruhu ala Allah. Yəni onun iradəsi, fikirləri hamısı tək Allahın rızasını qazanmaqdır. Həmçinin əlamətlərindən en yakuna ashah bi waqtihi an yuzhib ba'ian. Vaqtına paxıllıq etməsi ki, vaxtı itaətdə keçirmədiyinə görə zay olması. Və inəlfəlahə kulləlfəlah fi şuhul biwaqt, yəni çünki də səadət, qurtuluş deyir vaxtda paxıllıq etməkdədir. Fəhuva yara izzətu waqtihə və khatəru və şərəfəhu. Həmsin o insan deyir vaxtının nə dərəcədə qiymətli olmasını və həmsin boş yerə keçirdikdə təhlükəli olmasını bilir feyabxulu bihi an yudayyi'ahu fi ma la yuqarribuhu ila rabbih yani vaqti onun rəbbinin razılılığına aparmadığına görə o itirdiyi vaqtı paxıllıq etmək fa inna fi ida'atihi al-xusran wal-hasra wan-nadama çünki vaqtı zay etmək xəsarət, həsrət və peşmançılıqdır va fi hifzihi wa imaratihi ar-ribh was-saada amtin vaqtı qorumaq e həqiqi xoşbəxtlikdir və yaşu habi anfasihə an yubayəha hə fima la yanfa uhu yawma maadihi yəni o insan deyir o vaxtdan ki axirət gününə xeyir götürmür o vaxta paxıllıq etməlidir yəni insan o vaxtdan ki axirət gününə xeyir götürmür o vaxta paxıllıq etməlidir fəyara əşeddəl əşya alayhi bəyaə şeyin min vaqtihi və vukufuhi an sayrihi ila rabbihi və belə insan deyir belə insana ən şiddətli şey Rəbbinə tərəf seyr etdiyi vaxtı boş yerə zay etməsidir. Məsələn buyur əlamətlərindən əməl etməmişdən qabaq deyir altı şeyi təsdiq etməlidir. E, yəni insan və buyruq birincisi və huwa an yakun al-hamilu wad-da'i ila at-ta'a ibtira'a wajhi rabbihi al-a'la. Yəni əmələtməmişdən qabaq onu əmələ sövq edən istək Allahın razılısını qazanma, yəni ikhlas olmalıdır. İkinci əssid quwa nush wa iqaiha hə ala ahsanil wujuh wa akmalaha zahiran wa batinan. Əmal etməmişdən qabaq o əməli ən gözəl şəkildə etməlidir. Üçüncüsü el-mutabiə və al-iqtida bil-Nəbi sallallahu alayhi və sallam. Peyğəmbər sallallahu alayhi və sallamə iqtida edib ona tabe olmaq, yəni peyğəmbər sallallahu alayhi və sallam etdiyik kimi etmək və həmçinin dördüncüsü o əməli elə etmək ki, sanki Allah Taala səni görür. Yəni ihsan dərəcəsi və həmçinin beşincisi enyush hədə an al minnata lillahi subhanahu fi ayi ta'atin yaf'aluha yani senin etdiyin itaat Allahdan sənə olan bir minnətdir Allahdan sənə olan bir minnətdir necə ki Allah təala buyurur belillahu yamunnu alaykum an hadakum liliman in kuntum sadiqin Allah sizi imana gətirməklə sizə mərhəmmət göstərmişdir. Və başqa ayə də buyurur Allah təala: "Və mə bikum min ni'metin fəminəllah." Sizə elə bir naimət yoxdur ki, Allahdan olmasın. Və başqa ayə də buyurur: "Və ləkinəllahə ħabbəbəlaykumul imanə və zəyyənahu fi qulubikum." Allah təala də sizə imanı sevdirdi və sizin qəlbinizdə onu gözəlləşdirdi və axırincisi məşhədə təqsir əmr, və ən-əbdə əgərsə o əmri yerinə yetirməkdə ən böyük səy göstərsin və özünü səy göstərməyə və səy göstərməyə səy göstərsin, o qüsurlu insandır, əmələ gətirməmişdən qabaq fikirləşməlidir ki, nə qədər əməl də etsə, yəni o naqisdir, Allahın yəni haqqını layiqincə ödəyə bilməz. Bunla kifayətlərim qardaşlar, Allah təala işli faydanlardan etsin. Və sallallahu alaihi və, və səhbihi əcməin. Bu dərs sizə ixlasla.com saytı tərəfindən təqdim olunub.